Değerli izleyiciler, her birinizin gün ortağınız xeyir olsun, her birinizi hoş gördük. Biz bu günleri Beyləqanda, bax belə simental düyələr, yəni mayalanmamış düyələr. Biz bunu 40 dənə idi, Atina'dan almışdıq, Qəbələdən. Ha, burada da qaldı, açdın onu. Deməli bu heyvanlar Qəbələdən biz alanda, bunlar elə bir ananın qarnında gəlmişdi oradan. Haradasa analar birinci qarına 35 litre 30 litre süt verdi. Bakın bu günleri bak hamısı bilirim çok içeridedir. Çekeceğim hamısını. Bak güzel kardeşler, güzel insanlar. Beyləqandadır, qan özü. Heyvanlar hamısı sağlam. Yani elə bir dənə mayalandırıb, hamısı da tam yetişib. 35 baş heyvandı. Qiymətləri də ki, gözəl qardaşlar, deyəcəm. Yəni, alan adam uduzmaz. Aparın bir, Allah xeyrin versin. Vallahi heç kim ziyanlığını görməz bu heyvanların. Deməli, gözəl qardaşlar, belə, bax, 2700 manatdan deyilir. Razılaşma yolları var. Zəliş yolları var. Hamısı da ki, kələdədir, yəni. Aparın, qəşək mayalandırın, Allah xeyrin versin. Vallahi, billahi, heyvanlar gözəl. Hacım. Buna baxın. Hamısı birinci qarına. Yəni, mayalandırın, Allah xeyir versin. Buyurun, baxın heyvanlarımıza. Açmışıq çölda. Biri birindən gözəldir, biri birindən. Hamısı kələdədir, bax bu heyvanlar. Pərdə ha, siz dünən çəkdiyiniz video balaca görsənir. Buna baxın. Həmən deyilin, bax odur. Baxın. Baxın heyvanlara. 40 baş heyvandı, 35 tanesi hadisi satılacak. 5 tanesini kardeş saklayacak. Serde de var, açılmamış. Yani dersiniz burada azdı, yani kesim serde kiralı da çekecek. Kardeş 2700 manattan değilir. Razılaşma yollarımız olacak. Buna bakın. Görün ne güzeldi. Hala bak birinci seferde açılır bu heyvanlar. Həqiqətən gözəldir da, həqiqətən gözəl. Heyvanlarımız doğrudan da gözəldir. ...35 baş satılacak. Buna bakın. Aparın mayalayın birinci qarına. Heç biri mayalanmayıb. Ha bak deyin biləsiniz. Orijinal, orijinal. Biz bunu o vaxtı bir
Bir il bundan qabaq Atina'dan aldıq. Yani bu heyvanları bak hamısı kələdədir. Bak bir-birini bak. Bak hemen heyvanlandı. Akşam səhər 20 litr süd verir. Bak hemen heyvanlandı. Bakın. Pulum olsa birini alıp aparardım. Bozgulukta var açımda iki tane, bir tane. İki tane. Bozak kulak. Bunlar sen ne kadar rahat bir şey oluyor ya. Naimanı bağlayacak. Onlar koyma. Bir dakika. Onlar da çekeceğim hamısını. Yani bunları açtırdık ki. Yani kardeşler görsünler de görsünler ne alırlar. Neyin arkasında gelirler. Buna gelen yarımını görüp boş kayıtmıyor hiç kim. Əziyyətin çəkib saxlamağına dəyər. Gözəl qardaşlar. Baxın, maşallah olsun. Həqiqətən gözəl. Yəni bizdən gözəl qardaşlar. Buradan deyim, yəni bax izləyicilərə. Yəni bu kəskilik deyil. Yəni bunu kəskiyə verməyəcək bu heyvanlar. Yəni birdən kimsə kəskilik üçün zəng eləyər. Bunlar yəni sırf damazlıqdır da yəni bu heyvanlar. Onun üçün də yəni buradan deyirəm ki, gözəl qardaşlar. Bunlara el gelmez bıçak vurmağa. Onun için de bak bunlar hamısı mayalanıp ve eşek saklamağa. Keser o serdar kiralı da çeker. Yok onu çeker onu soğuklar. Otuz beş tane heyvandı haradasa. Kesin içeridekiler de çekecek. Bakın, güzel kardeşler. Hemen iki simenin tarlalardı. Yani çölde bakın görünler güzeldi. Ha? Çekeceğim, arkadan çekeceğim. Hamısı birinci qarın mayalandırırsınız.
Biz bunları bir yıl bundan kabak alanda bu hayvanlar 8 aylarıydı her zaman. Çoldakiler de şey orada. Arkası temizdi. Arkada gidi onlar. Sertim. Sertim. Bu yüzdekiler ne adı? Oo, saklamışım özüme de. Her gün mü? Boz kulağı saklamışım. Boz kulağı var. Boz kulağımız. Niye bunu aldın? Ha dedim ya orada bir tane vardı boz kulak. Yo oradan iki tane bağdalar manka sezer. Ha. Boz kulağımız. Bu. Bizim burada 35 tane sattık hayvan. 35 başlı. Güzel kardeşlerimiz. Değerli kardeşler, güzel hazırlar. Demeli hal hazırda 35 40 tane de 35 tanesi satılacak. 2700 manat değilir. Aşağı yerleri olacak. Allah hayırlarını versin, alanın da, satanın da. Gördüğünüz kimi Beyrəqamdadır heyvan. Rəsmi sayfamızda nömrə olacaq. Mənim öz nömrəm birbaşa orada qeydiyyatdan, yəni şey deyib. Kim istəsə yönədəcək, gəlib alacaq. Qardaşın nömrəsini verəcək. Yəni burada deyirlər ki, niyə? Öz nömrəniz. Qardaş, o günləri də, bax, nömrə şey elədim, səhifəmin biri də getdi. İncimiyin, yəni, bax, kim istəyir, birbaşa bizə zəng eləyəcək, yönəldəcək, gəlib alacaq. Allah xeyrini versin. Hal-hazırda 35 baş heyvandır, 35 baş. Buyurun, baxın. Birinci qarına mayalanacaq heyvanlarımız hamısı. 35 baş heyvandır. Orijinal qan özləri. Baxın, çöldəkilərə də. Gözəldi. Həqiqi gözəldilər. Belə saxladığını görmüşdüm bunları. Hə, yəni Atenalı görmüşdük. Atenalı belə bu gücdə saxlaya bilmək. Bu gücdə saxlaya bilmək. Heyvanlarımızın tam zamanət verilir də qardaş, yəni sağlamlığına. Hə, bez problem. Hə, yəni heyvanda bir problem, bir nöqsan olarsa, yəni cavab deyikdir. Yəni bunu deyin biləsiniz. Heyvanlar ağlıyor, o yüzdədir, səfərdədir, otun yanındadır. Yəni, içərdən çəkə-çəkə gəldim ki, özünüz görəsiniz ki, yəni heyvanlar hamısı açılıb çöldədirlər. Dəyərli izləyicilər, gözəl qardaşlar, gözəl bacılar, videomuzu burada da yekunlaşdırırıq. YouTube səhifələrimizə abunə olub, like verməyi unutmayın. Allah bir daha alana da, satana da xeyir versin. Bizdən çəkib göstərməkdir. Hamısı buğadadır heyvanlar. Hamısı buğadadır. Güzeldi.
oldu gözel kardeşler, gözel insanlar.